Salam hörmətli xanımlarımız. Bugün mən sizinlə yenə də xar təbabətdən danışacağam. Yəni menstruasiyanı hansı bitkilərlə tezləşdirə bilərik? Bunlar bitkilər də ola bilər, çaylar da ola bilər. Gəlin videomuzun birinci hissəsində bitkilərdən danışaq. Baxın, menstruasiya dövrü odur ki, menstruasiyadan qabağa əlbəttə ki, bəzi ağrılar baş verir, qarında, beldə sancılar və s. və bəzi hallarda bir türlü türklər demiş, bu menstruasiya başlamaq bilmir. O zaman nə edək, hansı dərmanlardan istifadə edək ki, daha doğrusu qidalardan ki, bizim menstruasiyamız tez olsun. Birinci təklif etdiyim tərəvəzlər cəfəri və şüyüddür. Bunlar menstruasiyanı tezləşdirə bilərlər. Necə istifadə edək? Yəni, çox rahat həm salatlara vura bilərik, həm də dəmləyə bilərik. Necə? Yarım dəstə ya şüyüdü, ya cəfərini yarım litr suda dəmləyib, gün ərzində 2 stəkan içməklə bizim menstruasiyamız tezləşə bilər. Amma ya şüyüd, ya cəfəri ikisindən də istifadə edib 4 stəkan su içməyin. Oldu mu? İkinci çox vacib və menstruasiyanı tezləşdirə bilən tərəvəz soğandır. Bu barədə mənim çox populyar videom var. Nə bilərsiniz? Bir baş soğanı, yenə də yarım litr, bir litr suda qaynadın, gün ərzində 2 stəkan için. Amma xanımlar, soğan suyunun faydasını bilərək, mən görürəm ki, siz 2 ay, 3 ay soğan su içdiniz. Belə yox, cəmi 2 həftə. Bunun artıq olmaz. Sonra 6 ay fasilə veririk, sonra yenə də istifadə edə bilərsiniz. Bundan başqa kök bizim menstruasiyanı tezləşdirə bilərsiniz. Kökü həm salatlara vura bilərsiniz, həm də sadə qaydada yiyə bilərsiniz. Kərəviz, düzü kərəvizin dadını heç birimiz mən də daxil olaraq sevmirik, amma nəyə yemək lazımdır? Doğruyuq, müxtəlif salatların tərkinə vurmaqla menstruasiya dövrünü tezləşdirmək olar. Və çox gözəl və qış aylarının ən faydalı bitkisi nar. Nar suyundan istifadə etməklə, nar yeməklə siz menstruasiyanızı bir qədər zaman baxımından tezləşdirə bilərsiniz. İndi hansı çayları dəmləyək, onu da gələn videomuzda danışaq. Diqqətli olun, təşəkkürlər. Heç bir xanım süd vəzini itirməsin. Doktor Günay Əhmədova.